Yanvarın 30-da Ağdamın işğaldan azad olunmuş Mərizli kəndi yaxınlığında Türkiyə-Rusiya Bircə Monitoring Mərkəzinin açılışı olub. Məlumata görə, açılışda Azərbaycan Müdafiə Naziri Zakir Həsənov, Türkiyə Müdafiə Nazirinin müavini Yunus Əmirə Qaraosmanoğlu və Rusiya Müdafiə Nazirinin müavini Aleksandr Fomin iştirak ediblər. Zakir Həsənov, Yunus Əmirə və Aleksandr Fomin əvvəlcə mərkəzin önündəki rəmzi qırmızı lenti kəsiblər. Sonra Azərbaycan, Türkiyə və Rusiyanın dövlət himnləri səsləndirilib. Daha sonra qonaqlar mərkəzdə yaradılmış şəraitlə tanış olublar. Bildirilib ki, mərkəzin əsas məqsədi 2020-ci il noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan arasında bağlanmış üçtərəfli bəyanatın bəndlərinin və əldə olunmuş razılaşmanın yerinə yetirilməsinə nəzarət etməkdir. Qeyd edilib ki, Türkiyə-Rusiya Bircə Mərkəzinin ümumi sahəsi 4 hektara yaxındır. Ərazidə 65 ədəd modul tipli xidməti inzibati və yaşayış otaqları var. Bütün otaqlar zəruri avadanlıqlar, su, elektrik və istiliklə təmin olunub. Bundan əlavə, hər iki tərəfin istifadəsi üçün ayrı və ümumi monitoring mərkəzləri, briefing zalı, 100 nəfərlik yeməkxana, tip məntəqəsi, çamaşırxana, bərbər, dərzi, mağaza da var. Ərazidə su stansiyası, transformator, generator, avtomobil dayanacağı, açıq havada 2 ədəd idman şəhərciyi, eləcə də 2 ədəd qapalı idman zalı, ərzaq və soyuducu ambarları yerləşir. Bütün əraziyə perimetr boyu hasar çəkilib, 4 ədəd müşahidə nəzarət qülləsi quraşdırılıb, sutqalıq, mühafizə işi təşkil olunub, şəxsi heyətin istirahətinin təşkili üçün zəruri avadanlıqla tam təmin edilmiş istirahət otaqları da hazırlanıb. Bircə mərkəzin mühafizəsi Azərbaycan ordusunun hərbi qulluqçuları tərəfindən həyata keçirilir. Monitoring mərkəzində həm Türkiyə və Rusiya tərəfindən 60 hərbi qulluqçu xidmət göstərəcək. Monitoring mərkəzinin Türkiyədən olan şəxsi heyətinə general-mayor Abdullah Katırcı, Rusiyadan olan şəxsi heyətə isə general-mayor Viktor Fodorenko rəhbərlik edir. Açılış tədbiri Azərbaycan, Türkiyə və Rusiya rəsmlərinin ağac əkmə mərasimi ilə yekunlaşıb.